Salam, hər vaxtınız xeyir olsun. Dəyərli YouTube izləyicilərimiz, bu gün çəkib təqdim edəcəyimiz mənzilimiz Xırdalan şəhərində, Bakı Sumqayıt yolunun üstündə yerləşən Abşeron Gənclər Yaşayış Kompleksində mərkəzdə girişdədir, dəyərli izləyicilərimiz. Dost mərkəzinin yanı bütün yaşayış obyektlərinin əhatəsindədir. Bildiyimiz kimi Abşeron Gənclər şəhərciyində bütün yaşayış obyektləri fəaliyyət göstərir. 199 nömrə marşrut dayanacaqı kompleksin yanında yerləşir. Riyad Ticarət Mərkəzi kompleksin üzbəyüzdür. Çəkilişə mənzilimizin qonaq otağısına başladı. Qonaq otağısı zal studiyadır. Ümumi sahə 37 kvadrat, kupçalı bir mənzildir. İpoteka yararlıdır. Kupçada 33,5 kvadratdır. Mebel yeri gördüyünüz kimi mərmər qranitdir. Döşəməsi mərmər qranitdir. Dəyərli izləyicilərimiz, bura oldu mətbəxi. İndi sizləri irəliləyən dəqiqələrdə mənzilimizin dəhlizidir. Bura oldu sanuzeli, belə bir sanuzeldir. Tam əşyalı satılır, yalnız soyuducu, paltar yuyan və televizor götürüləcək mənzildən, dəyərli izləyicilərimiz. Qiyməti şərh bölməsində qeyd olunacaq, real alıcı. Evə başdan sonra endirim olacaq. Gənc ailələr üçün və alıb kirayə vermək üçün bugünkü gündə çox gözəl rahatçılıqla 300-350 manat civarında kiraya qiymətlidir. Dəyərli izləyicilər, Xırdalan şəhəri, Abşeron Gənclər şəhərciyində çox gözəl bir yerdə, mərkəzdə, girişdə, Dost mərkəzinin düz yanında yerləşir. Məndən bu günlük bu qədər. Kanala abunə olmağı unutmayın. Sizin də satışlara hansı bir daşıma varsa, bizimlə əlaqə saxlayıb satışına vasitəçi ola bilərik. Bu günlük bu qədər. Sağ olun, dəyərli izləyicilər.